Rusiyanın Amerika Birleşmiş Ştatlardakı səfiri Ukraynaya silah tədarükünün qəbul edilməzliyini vurğulayıb. Rusiya Amerika Birleşmiş Ştatlarına Ukrayna silah tədarükünün dayandırması ilə bağlı nota göndərib. Bu barədə Rusiyanın Amerika Birleşmiş Ştatlardakı səfiri Anatoli Antonov Rusiya 24 kanalına müsahibəsində bildirib. 800 milyon dolar. Na takuyu cifru 800 milyon dolar. Bu Washington'dan Kiyevə tədarük olunacaq silahların dəyəridir. Bu böyük rəqəmdir. Bu diplomatik həllin tapılmasına, vəziyyətin həllinə töhfə vermir. Biz nota göndərmişikmi? Bəli. Biz ABŞ-ın Ukrayna silah tədarükünün qəbul edilməzliyini vurğulayırıq. Biz bu təcrübənin dayandırılmasını tələb edirik. Birləşmiş Ştatların Ukraynaya geniş hərbi dəstəyi Moskvada ciddi narazılıq doğurur və bu səbəbdən də Rusiyanın son zamanlar Birləşmiş Ştatlara qarşı Washingtonun Ukraynaya hərbi dəstəyinə etiraz olaraq bəyanatlar səslənir. Ancaq mən güman etmirəm ki, bu etirazlar, Rusiyanın etirazı Birləşmiş Ştatların Ukrayna ilə bağlı siyasətinə, Ukraynaya geniş hərbi yardım siyasətinə, hərbi dəstəyinə təsir göstərəcək. İlk növbədə Ukraynanın Rusiya qarşı, Rusiya istilasına qarşı hərbi müqavimətinin, hərbi potensialının gücləndirilməsində Birləşmiş Ştatlar maraqlıdır. Yəni ilk növbədə Birləşmiş Ştatların postsovet məkanı, Şərq Avropa ilə bağlı geostrateji maraqları tələb edir ki, Birləşmiş Ştatlar Ukrayna ilə bağlı öz siyasətini davam etdirsin. Bu arada qeyd edək ki, Amerika Birləşmiş Ştatları Rusiya ilə döyüşmək üçün Ukraynaya yeni dəstək paketini elan etməyə hazırlaşır. Bunu Ağ Evin Milli Təhlükəsizlik Müşavirinin müavini John Feiner bildirib. Onun sözlərinə görə rəsmi Washington bu məsələdə öz dəstəyini nümayiş etdirməyə davam edəcək. Bununla belə Feiner yardımın təfərrüatını dəqiqləşdirməyib. Akif Şükərimli Sinəsət yenilik gündəlik bilgi paylaşımı üçün. Azərbaycan Xarici İşlər Nazirliyi açıqlama yayıb. Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin Amerika Birləşmiş Ştatları Prezidentinin Erməni Anım Günü münasibəti ilə etdiyi çıxışına dair şərhində deyilir. Amerika Birləşmiş Ştatları Prezidenti Joseph Bidenin Erməni Anım Günü münasibəti ilə səsləndirdiyi bəyanatda növbəti dəfə 1915-ci il hadisələri ilə bağlı tarixi həqiqətlərin təhrif olunması təəssüf doğurur. Bir əsr bundan öncə baş verən hadisələrin yanlış şəkildə təqdim edilməsi və qondarma erməni soyqırımı məsələsinin siyasiləşdirilərək gündəmə gətirilməsi cəhdləri qəbul edilməzdi. ABŞ Prezidentinin bu bəyanatı həmçinin hazırda Türkiyə və Ermənistan arasında münasibətlərin normallaşması məqsədi ilə aparılan danışıqlara uyğun gəlmir. 1915-ci il hadisələri siyasətçilər deyil, tarixçilər tərəfindən araşdırılmalıdır. Tarixin saxtalaşdırılması cəhdləri və onun siyasi təzyiq məqsədi ilə istifadə edilməsi qəbul edilməzdir, deyə şərhdə vurğulanır. Ermənistanla Türkiyə arasında münasibətlərin normallaşmağa başladığı bir dövrdə, xüsusilə nəzərə alsaq ki, Ermənistanın Azərbaycan və Türkiyə ilə münasibətləri normallaşarsa, onun Rusiya təsiri altında olması və bu təsirdən çıxma imkanları daha çox real idi, realdı və bu istiqamətdə addımların atılması qərb dövlətlərin maraqlarına, demokratik dünyanın maraqlarına daha çox uyğundu. Belə bir fonda Amerika Prezidenti Joseph Bidenin belə bir növbəti dəfə sərsəm ifadə işlətməsi, sərsəm bir çıxış etməsi onu göstərir ki, Amerika dövlət maraqlarını ifadə edə biləcək heç də bütün prezidentlər o rolda deyillər. Eyni zamanda mən bir məsələni də qeyd etmək istəyirəm. Bu həm də dünya demokratiya dərsi keçmək istəyən dövlətlərin ikili yanaşmasının, ikili standartının, ikiyüzlülüyünün bariz nümunəsidir. Xatırlatmaq istəyirəm. Fransada keçirilən prezident seçkilərinin ikinci turu ərəfəsində Fransa prezidenti Macron çox maraqlı, gözlənilməyən bir ifadə işlətdi. Rusiyanın Ukraynaya qarşı müharibəsi zamanı törədilən hadisələri soyqırım kimi adlandırmadı və çox maraqlı bir ifadə işlədərək bildirdi ki, bu daha çox hüquqi termindir, hüquqi yanaşma tələb edir və bununla daha çox sənədlər əsasında hüquqçular məşğul olmalıdır, hüquqşünaslar məşğul olmalıdır. Bu əslində düzgün, obyektiv yanaşma budur. Çünki soyqırım bir siyasi proses deyil və ona siyasətçilər qiymət verməməlidir. 100 il bundan öncə baş vermiş hadisələrə Amerika prezidentinin dili ilə, bir siyasətçinin dili ilə siyasi münasibət göstərilməsi artıq ikiyüzlülüyün çox sadə, bariz bir nümunəsidir.
Politolog Anar Əliyevin fikrincə, Joseph Bidenin hakimiyyətə gəldikdən sonra həm ötən il, həm də bu yıl saxta soyqırımı termini işlətməsi ilə Türkiyə üzərinə edilə biləcək təzyiqlər artıq qalxmış oldu. Belə ki, Amerika prezidenti növbəti dəfə siyasi səhv buraxmaqla belə bir termin işlətməsi Türkiyə üzərində olan bütün təzyiqləri aradan götürmüş oldu. Belə bir çıxış erməni cəmiyyətinə heç bir uğur qazandırmadı. Əksinə, bu çıxışla Biden özü də bilmədən Türk dünyasının ermənçilik ideologiyası üzərində qələbəsini tam təmin etmiş oldu. Açıb çıxış Kərimli Elçin Əsəd, yenilik gündəlik bilgi paylaşımı üçün. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirliyi başçıları arasında telefon danışığı olub. Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov ilə Ermənistan Respublikasının Xarici İşlər Naziri Ararat Mirzayan arasında telefon danışığı baş tutub. Bu barədə Qafqaz Televiziyasına Azərbaycanın Xarici İşlər Nazirliyindən məlumat verilib. Nazirlər, iki dövlətin liderləri səviyyəsində əldə olunmuş razılaşmaların davamı olaraq fikir mübadiləsi aparıblar. Tərəflər, birgə sərhəd komissiyasının iştirakçılarının parametrləri barədə razılığa gəliblər. Birgə sərhəd komissiyasının, habilə, sülh müqaviləsinin işlənib hazırlanması ilə bağlı işçi qrupunun görüşlərinin yaxın zamanlarda təşkil olunmasına dair razılıq əldə olunub. Tərəflər həmçinin humanitar sahədə addımların davam etdirilməsi ilə bağlı fikir mübadiləsi də aparıblar. Ülviyə Kamran, Akif Şıx Kərimli, Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün. Yeni Azərbaycan Partiyası Lənkəran rayon təşkilatının sədri Ramazan Bayram ərəfəsində şəhid ailələrini ziyarət edib. Yeni Azərbaycan Partiyası Lənkəran rayon təşkilatının sədri İqbal Əmənullayev və partiya fəalları Ramazan bayramı ərəfəsində Vətən müharibəsi şəhidləri Zülfüqarzadə, Faris Fərhadoğlu və Hüseyni İhtiram Həsənoğlunun ailələrini ziyarət ediblər. Görüşlərdə Faris və İhtiramın döyüşlərdə göstərdiyi şücaətdən, vətən sevgisindən geniş söhbət açılıb. Torpaqlarımızın işğaldan azad olunması uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuş əsgər və zabitlərimizin əziz xatirəsinin xalqımızın yaddaşında əbədi yaşayacağı vurğulanıb. Təşkilat nümayəndələri şəhid ailələrinə bayram sovqatları təqdim ediblər. Şəhid ailələri göstərilən diqqət və qayğıya görə Prezident İlham Əliyevə və 1-ci Vice Prezident Mehriban xanım Əliyevaya öz minnətdarlıqlarını bildiriblər. Azərbaycan Təhsil Nazirliyinin təşkilatçılığı ilə Şimal Bölgəsi məktəbliləri arasında Könlüm Keçir Qarabağdan adlı incəsənət festival müsabiqəsi keçirilib. Bugün onların qəlbi Şuşa həsrəti ilə döyündü. Yalnız kitablardan oxuduqları, haqqında əfsanələr dolaşan, mədəniyyət beşiyi Şuşanı görmək istəyi vardı hər ifaçının, hər yaradıcı yeniyetmənin ürəyində. Mən bu müsabiqəyə 44 günlük zəfərimizi əks etdirən rəsmin ilə qatılmışam və ümid edirəm ki, bu rəsm müsabiqəsində birinci yer alıb Şuşaya gedəcəm. Qalib gəlmək istəyirəm. İnşallah qalib gəlsəm Şuşada konsert verəcəyik. Oxuduğum mahnı da Rəşid Behbudovun Azərbaycan mahnısıdır və bunu bilirəm ki, əgər mən burada qalib olsam, Şuşaya getsəm və gedib Şuşada görəcəm. 14 yaşım var, mədəniyyət paytaxtı olan Şuşaya getmək istəyirəm. Respublika İncəsənət Festivalının zona mərhələsi Qubada keçirildi. Aprelin 9-undan başlayan müsabiqədə hər nominasiya üzrə bir qalib seçilib. Seçilən qaliblər aprelin 25-də keçirilən zona turuna qatılıblar. 9 apreldə bizim rayon mərhələsi olmuşdu və bu rayon mərhələsində 250 məktəbli iştirak etmişdi və bu rayon mərhələsində qalib çıxan uşaqlarımız zona mərhələsində vəsiyyə qazanmışdı. Bir gün 25 aprel tarixində müsabiqənin zona mərhələsi artıq burada keçirilir. Zona mərhələsində Xaçmaz, Şabran, Qusar, Siyəzən rayonlarının uşaqları, şagirdləri, məktəblər öz əl işləri, musiqi nömrələri, rəqsləri və müxtəlif dram səhnəciklərlə iştirak edirlər. Tədbirdə bədii qiraət, musiqi, rəqs, mahnı oxumaq qabiliyyəti olan şagirdlər çıxış ediblər.
Tədbirdə həmçinin rəsim çəkmə qabiliyyəti olan şagirdlərin rəsim müsabiqəsi keçirilib. Xatırladaq ki, müsabiqənin qaliblərinin mükafatlandırılması iyunun 1-də Şuşada keçiriləcək. Xanım Xatun, Vilayət Əkbər, Akif Şıxkərimli, Yenilik gündəlik bilgi paylaşımı üçün. Özbekistanda keçirilən Türkiyənin Milli Süverenlik və Uşaq Bayramı günündə Azərbaycan Mədəniyyət Mərkəzi də iştirak edib. Daşkənddə Türkiyənin Milli Süverenlik və Uşaq Bayramı günü ilə bağlı tədbir keçirilib. Ölkəmizi bu tədbirdə Daşkənddəki Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzi təmsil edib. Bu il Daşkənddə 3-cü dəfə beynəlxalq festival kimi keçirilən tədbirdə 3000-dən çox qonaq iştirak edib. Türkiyənin Özbekistandakı səfiri Olqan Bekar 23 aprel Milli Süverenlik və Uşaq Bayramı münasibəti ilə iştirakçıları təbrik edib, bayramın yarama tarixi haqqında məlumat verib. Səfir 1919-cu ildə Qazi Mustafa Kemal Atatürkün başlatdığı milli mübarizə ilə bağlı söhbət açıb. Türkiyə Böyük Millət Məclisinin 23 aprel 1920-ci ildə qurulduğunu bildirib. Sonra tədbir konsert proqramı ilə davam edib. Festival çərçivəsində rəqs nömrələri nümayiş etdirilib, xalq mahnıları oxunub. Konsertdə Azərbaycan Mədəniyyət Mərkəzinin nəzdindəki Köfkəf Əliyeva adına Azərbaycan qızları rəqs ansamblının üzvləri milli rəqslərimizi ifa edib. Festivalda iştirak edən uşaqlara üzərində 23 aprel uşaq festivalı yazılmış köynəklər və digər hədiyyələr verilib. Tədbirdə Azərbaycanın Özbəkistandakı səfiri Hüseyn Quliyev də iştirak edib. Fast food qida rasionumuzun ildən ilə böyük bir hissəsini təşkil edir və özü ilə bərabər fəsadlarını da həyatımıza gətirir. Mütəmadi qəbul edildikdə isə hətta insan həyatına da son qoya bilər. Zamanla mübarizə apardığımız vaxtda işlərin də çox olması səbəbindən əksər insanlar illərdir pəhbəhlə yedikləri yeməklərə yox, tez bazar hazır olan qidalara üstünlük verir. Artıq son illər dolmanı, plovu, qutabı, hamburger, dönər, sandviç, pizza əvəz edir desək, yəqin yanılmarıq. Amma bir məqamında unuduruq. Ayaqüstü yediyimiz bu qidalar bir müddət sonra bizi həkimin pasientinə çevirə bilər. Bu qidalar insan orqanizminin ən çox piylənməsinə və vaxtından qocalmasına səbəb olur. Hətta müxtəlif xəstəliklər yaradır. Ürək damar xəstəlikləri, şəkər xəstəliyi, endokrin pozğunluqlar və s. Bu cür qidalardan istifadə etmək məsləhət deyil. Amerika əhalisi fast food qidalarından çox istifadə etdiklərinə görə əhalinin demək olar ki 70% ağır piylənmə vəziyyətindədir. Fast food qidaların zərərli olmasının başlıca səbəbi hazırlanmasında istifadə olunan ingredientlərin dondurulub daha sonra düzgün olmayan yağlarda bişirilməsidir. Bu yağlar 10-12 saat istifadə olunduğundan xərçəng xəstəliyinin yaranması riski də artır. Hələ lazımsız kalorilərin orqanizmi yağlandırmasını, qan damar sisteminin zəifləməsini, qanda şəkərin miqdarının tez bir zamanda qalxmasını demirik. Hətta fast food yeməkləri artıq çəki də yaradır. Fast food qidalarda paketlənmiş qidaların tərkibində sintetik mənşəli mononatrium glutamatdan istifadə edilir ki, bu maddə insanlarda asıllıq yaradır və eyni zamanda ağızda olan ənənəvi dad reseptorunun körlanmasına gətirib çıxardır ki, insanlar ənənəvi təbii qidalardan zövq ala bilmir. Lakin bu heç də qorxulu deyil. Bunlardan qurtarmağın əsas yollarından biri təbii Himalay duzu və yaxud da Naxçıvan qaya duzlarıdır ki, hər yeməkdən öncə az miqdarda dil üzərində qoyub saxlamaqla həmin o yaranan süni umami dadını məhv etmək olar. Psixoloqlar isə hesab edir ki, bu növ qidaların qəbulu psixoloji səbəblərdən asılıdır. Yəni, artıq bəzi insanlar əvvəlki illərlə müqayisədə səbr etmək istəmir. 5 dəqiqəyə hazır olsun yeyim düşüncəsindədir. Bir tərəfdən tez hazır olmuş olsa da, digər tərəfdən həm maddi olaraq qiymətləri uyğun olur və eyni zamanda da insanlarda müəyyən bir bağlılıq yaradır. Hansı ki, ümumiyyətlə belə gördüyümüz duzlu, şəkərli qidalar insan beynində müəyyən xoşbəxtlik hormonları var ki, bunları ifraz edir və beynə bir siqnal ötürülür ki, bunu ye və xoşbəxt ol, ye və zövq al. Hər nə qədər biz bilsək də ki, bu kimi qidalar doymuş yağlarla zəngindir və eyni zamanda da duzlu qidalar artıq bizə bir o qədər də zərər verir. Yenə də buna baxmayaraq insanlar bu vərdişlərindən əl çəkə bilmirlər. Araşdırmalar da göstərir ki, ayaqüstü yediyimiz sağlam olmayan qidalar maddə olaraq kakao təsiri verir. Bir sözlə, deyilənlərdən belə nəticə çıxır ki, ya fast food qidaları qəbul edib səhhətimizi təhlükə altında qoymalı, ya da nəfsimizə sahib çıxıb xəstəliklərdən gen gəzməliyik. Ülviyyə Kamran, Akif Şıx Kərimli, Elçin Əsəd, Yenilik gündəlik bilgi paylaşımı üçün. Sonda hava haqqında bilgini diqqətinizə çatdırırıq.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə aprelin 26-sında Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 12-15 dərəcə, gündüz 19-24 dərəcə isti, Bakıda gecə 13-15 dərəcə, gündüz 21-23 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə istiyonunu təşkil edəcək. Nisbi rütubət 55-60% olacaq. Azərbaycan rayonlarında əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq, lakin gündüz bəzi yerlərdə şimşək çaxacağı, yağış çaxacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-15 dərəcə, gündüz 24-29 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə, gündüz 12-17 dərəcə isti olacaq. Belə, yeniliyin bu saatda çatdıracağı bilgilər bunlar idi. Növbəti buraxılışlarımızda görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.